Dünyada ən çox satılan 10 avtomobil. Son illərin ən çox satılan avtomobili Toyota Corolla'dır. 2022-ci ilədək 49 milyondan çox avtomobil satılıb. İkinci yerdə Ford F-seriyasıdır. Bu avtomobilin satış həcmi 40 milyondur. Üçüncü ən çox satılan avtomobil Volkswagen Golf'dur. Belə ki, bu avtomobilin satışı 30 milyondan çox olub. Dördüncü yerdə Volkswagen Beetle, beşinci yerdə Lada Riva avtomobilləridir. Hər iki avtomobilin satışı 20 milyondan çoxdur. Honda Civic 6-cı yerdə qərarlaşır və satış həcmi 2022-ci ilə qədər 18 milyon 700 mindir. 7-ci yerdə 18 milyon satışla Ford Escort'dur. 8-ci Opel Corsa. Bu avtomobil 18 milyon 118 min ədəd satılıb. 9-cu və 10-cu yerlərdə Honda Accord və Ford Model T-dir. Hər iki avtomobilin satışı 16 milyon 500 minə çatır.